Türkiye'nin İstanbul şehrinin rəmzlərindən hesab edilen 3 büyük körpü, 15 İyul Şehitler Körpüsü, Fatih Sultan Mehmet ve Yavuz Sultan Selim Körpüleri, eləcə də tarixi abidələrdən olan Qalata Gülləsi, 28 May Azərbaycanın Respublika Günü münasibetiyle dövlət bayrağımızın rəngləriyle işıqlandırılıb. Bu tarixi kompozisiya Azərbaycanın İstanbul'daki Başkonsulluğunun təşəbbüsü, Türkiye Xarici İşlər Nazirliği, İstanbul Valiliği ve Quru Yolları Baş İdarəsinin dəstəyi ilə baş tutub. Azərbaycan.